Bu Real Kadır Məştəğa Bələdiyyəsinin üzərindəki dövlətimizin atributu olan Azərbaycan bayrağına qarşı bələdiyyə sədri tərəfindən hörmətsizliyi görürük. Belə çıxır ki, ya bələdiyyə sədri işə gəlmir, görmür, ya da işçilər gəlmir, görmür. Biabırçı vəziyyətdir. Belə bayraq olar. Əyanı sübutdur bu. Bu bayraqdan ötəri igidlərimiz qan töküpdür, can veribdir və addım başı da Dağlıq Qarabağdakı olan ərazilərimizə bayraqlarımızı sancmaqdan ötəri mübarizlik göstərilir. Amma bələdiyyə sədri, Məştəğanın bələdiyyə sədri hal-hazırda gördüyünüz kimi bayrağa qarşı hörmətsizliyi var. Bu da Bakı şəhəri Sabunçu rayon Məştəğa bələdiyyəsinin üzərindəki Azərbaycan bayrağının bu vəziyyətdə olmasını müşahidə etdik.